Eurovision mahnı müsabiqəsində sayılı qalan günlərdə Bakıda Qız Qalası 3-cü Beynəlxalq İncəsənət Festivalı keçirildi. Mayın 17-sindən 19-una kimi davam edən festival bir çox yeniliklərlə yadda qaldı. Heydər Əliyev Fondunun təşəbbüsü ilə reallaşan layihənin keçirilməsində məqsəd Azərbaycanın ən qədim, sirli və bəşəri dəyərlə malik abidəsi olan Qız Qalasını qlobal mediasda təbliğ etməkdən ibarətdir. İçəri şəhərdə yerləşən bu unikal abidə Odlar Yurdunun və paytaxtımız Bakının rəmzidir. Azərbaycan memarlığının incisi, xalqımızın qədim tarixi irsinin və zəngin mədəniyyətinin nümunələrindən biri olan Qız Qalası UNESCO-nun dünya irs siyahısına daxil edilib və beynəlxalq tarixi irsin və mədəniyyətlər arası dialoqun zənginləşdirilməsinə verilən əhəmiyyətli töhfədir. Abidələrimizin qorunması, onların bərpası isə Heydər Əliyev Fondunun fəaliyyətində də üstünlük verilən istiqamətlərdən biridir. Fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihələr qədim abidələrimizin funksional təyinatını, memarlıq estetik görünüşünü təmin etməyə yönəlib. Mədəniyyətlər arası dialoqa xüsusi töhfə verən Qız Qalası Beynəlxalq İncəsənət Festivalı Heydər Əliyev Fondunun təşəbbüsü ilə ilk dəfə 2010-cu ilin mayında keçirilib. İlk iki festivalda dünyanın müxtəlif ölkələrindən gələn 40-dan çox tanınmış rəssam iştirak edib. Bu ildə festival yenə də müxtəlif ölkələri təmsil edən fırça ustalarını bir araya gətirdi. Rəssamlar açıq havada Qız Qalası maketini tamaşaçıların gözü qarşısında sənət əsərini çevirdilər. 3 gün ərzində İçəri şəhərə, Qız Qalasının qarşısındakı meydana gələn hər kəs bu yaradıcılıq prosesini izləmək və rəssamlarla canlı təmasda olmaq şansı əldə etdi. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse-prezidenti Leyla Əliyeva Qız Qalası 3-cü Beynəlxalq İncisənət Festivalının bağlanış mərasimində iştirak etdilər. Qız Qalasının dünyada tanıdılması məqsədi ilə keçirilən İncəsənət Festivalına bu il 24 ölkədən 30-dan çox rəssam qatıldı. Onlar öz milli üslublarında qalanın kiçik maketlərini naxışlarla bəzəyərək fərqli mədəniyyət və adət-ənənələrin sintezini və qarşılıqlı mübadiləsini əks etdirən əsərlər yaratdılar. Festivalın konseptual xəyal sərhədləri hər il yeni tematik komponent əlavə edilməklə genişləndirilir. Əvvəlki illərdən fərqli olaraq bu il Qız Qalasının təbliğ olunması ilə yanaşı, təşkilatçılar ictimaiyyətin diqqətini ətraf mühitin mühafizəsi məsələsinə də çəkdilər. Qafqazın nəsli kəsilmək təhlükəsi ilə qarşılaşan növlərindən biri olan ceyran maketləri də hazırlandı. Həmin maketlər ötən illərdəki müsabiqələrdə iştirak etmiş və artıq festivalın dostları hesab olunan rəssamlar tərəfindən bəzədildi. Bu addımın əsas məqsədi Qafqazın nəsli kəsilməkdə olan əsas növləri barədə məlumatı artırmaqdır. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva tərəfindən başlanan IDEA, ətraf mühitin mühafizəsi üzrə beynəlxalq dialoq təşəbbüsü kampaniyası Qafqazın nəsli kəsilmək təhlükəsi ilə qarşılaşan 5 heyvanını, ayı, qartal, canavar, ceyran və Qafqaz bəbiri Qafqazın böyük beşliyi müəyyən edib. Bu heyvanlar arasında ceyran festivalda bu beşliyi təmsil edən əsas simvol kimi seçilib. Ötən ilki festivallarda olduğu kimi bu ildə layihənin təşəbbüskarı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse-prezidenti Leyla Əliyevanın əsərləri də digər maraqlı işlər arasında yer aldı. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva festivalın bağlanış mərasimində çıxış etdi. Gözəl Bakı şəhərində və Qız Qalası Beynəlxalq Festivalında qonaqları salamlayan Leyla Əliyeva Qafqazın böyük beşliyi haqda danışdı. IDEA kampaniyası tərəfindən yaradılmış böyük beşliyə aşağıdakı heyvanlar daxildir. Canavar, ayı, qartal, Qafqaz bəbiri və ceyran. Bugün biz ceyran maketlərini təhlükə altında olan bütün bu heyvanları simvolizə etmək üçün istifadə edirik. Ceyran həmişə Azərbaycan nağıllarında və xalq mahnılarında gözəllik və zəriflik simvolu olur. Heydər Əliyev Fondu Təbii Sərvətlər və Ekologiya Nazirliyi ilə birlikdə ceyranları onların təbii areallarına qaytarılması layihəsinə start verib. IDEA kampaniyası olaraq biz də bu layihəyə qatıldıq, lakin bunu daha yaradıcı və bədii üslubda etməyə çalışdıq. Yaradıldığı müddət ərzində IDEA kampaniyasının çox sayda nailiyyətlərə imza atdığını və ekologiya sahəsində bir çox uğurlu layihələr həyata keçirdiyini bildirən IDEA kampaniyasının təsisçisi qonaqlara festival və burada iştirak edən rəssamlar haqqında məlumat verdi. Düşünürəm ki, festival çox uğurlu oldu. Belə ki, dünyanın müxtəlif ölkələrindən olan rəssamlara eyni bir ismarıcı çatdırmağa imkan yaradıldı. Bu, sevgi, sülh və qarşılıqlı anlaşma ismarıcıdır. Və bu ismarıc IDEA kampaniyasının Bir Dünya, Bir Gələcək şüarı ilə ahəngdardır.
Küvetdən gələn rəssam Suraya Albaqsami festival münasibəti ilə təbriklərini çatdırdı. Bildirdi ki, festival günlərində burada olan rəssamlar qonaqpərvər insanların əhatəsində əsərlər yaratdılar. Qonaq çıxışını Bakıdan neft ətri yox, incəsənət ətri gəlir sözləri ilə yekunlaşdırdı. Birləşmiş Ərəb Əmirliyindən olan Talal Mualla festivalı təşkil edənlərə, o cümlədən Heydər Əliyev fonduna öz minnətdarlığını bildirdi. O, Azərbaycanın gözəl ölkə olduğundan burada sənətkarların böyük qayğı ilə əhatə edildiyini vurguladı. Sonra festival haqqında film nümayiş olundu. Artıq əyənə halını almış festival xarici rəssamları Azərbaycan mədəniyyəti və incəsənəti ilə yaxından tanış etməklə yanaşı, Qız Qalasının dünyada təbliğ edilməsinə və populyarlaşdırılmasına öz töhfəsini verir. Hər il iştirak edən rəssamların müxtəlif ölkələri təmsil etməsi festivalın əhatə dairəsini genişləndirərək mədəniyyətlər arası dialoqu möhkəmləndirir. Mən bu festivalda artıq ikinci ildir ki, iştirak edirəm. Yenə də bura gəlməyimdən çox şadam. Festivalı uğurlu hesab edirəm və onun hələ uzun illər davam edəcəyini düşünürəm. Çünki bu festival böyük əhəmiyyətə malikdir. Ölkənizdə olmaq da çox xoşdur. I think Baku beautiful city and Bakı gözəl şəhərdir. İnsanlar isə çox mehribandır. Festival yüksək səviyyədə təşkil olunub. Buna görə öz minnətdarlığımı bildirirəm. Festival прекрасный, это настоящий фестивал. Мы за 2 дня с половиной работали на улице. Festival xoşuma gəldi. Biz insanların əhatəsində işləyərək gözəl əsərlər yaratdıq. İnsanlarla təmasda olduq. Azərbaycanlılar qonaqpərvərdir. Festivalın təşkili yüksək səviyyədə aparılıb. Festivalın bağlanış günü sürprizlərlə dolu oldu. Qız Qalası üzərində video mapping texnologiyası təqdim edildi. Qız Qalasının üzərinə ötən festivallarda yaradılan və abidənin arxitekturasına uyğun olan Qız Qalası maketlərinin proyeksiyası salındı. Paytaxt sakinləri və qədim şəhərə gələn qonaqlar isə bu qeyri-adi, rəngarəng görüntüləri seyr etmək imkanı əldə etdilər. Görüntülərin yaradılmasında müasir post-production video texnologiyalarının istifadə olundu. Qız Qalası çətinin 360 dərəcə görüntülərlə əhatə edilməsi məqsədi ilə abidənin üzərində 7 müxtəlif nöqtədən 30 proyektor vasitəsilə proyeksiyalar salındı. Bakı sakinləri və qonaqlar bu rəngarəng görüntüləri mayın 29-na kimi izləmək imkanına malik olacaqlar. Beləliklə, Bakının əfsanəvi rəmzi olan Qız Qalasına həsr olunan layihə parlaq, yaradıcı və açıq mühitdə keçdi. Sənət əsərləri gələcəkdə sərgilərin eksponatlarına çevriləcək, muzeylərdə nümayiş etdiriləcəklər. Onlar Azərbaycanın digər şəhərlərinə səyahət edəcək, ölkəmizin hüdudlarından çox-çox uzaqlara çıxacaqlar. Qız Qalasının bu maketləri Azərbaycan vətəndaşlarına müxtəlif xalqların milli ornamentləri ilə yaxından tanış olmaq imkanı verməklə yanaşı, digər ölkələrin sakinlərinə Azərbaycan, Bakı, Qız Qalası haqqında daha geniş məlumat çatdıracaq. Bununla da Heydər Əliyev Fondu milli mədəni və tarixi abidələrimizin təbliği və dünyada tanıdılması istiqamətində reallaşdırılan növbəti uğurlu layihəyə imza atdı.